Hə, gəl Sevər, gəl qızım, gəl. Buyur. Ay mənim gözəlim, keç içəri. Utanma, çəkinmə. Otur, otur, otur qızım. Ay mənim əzizim. İlahi amin. Oğlumla çox xoşbəxt ol. Qoşa qarıyın. Allah qoysa çoxlu igid oğulların olsun. Allahu Əkbər. Sevər, indi gəlinimi çağıraram. Sizi tanış eləyərəm. Yaxşı? Bu biraz qəribə olacaq. Qəribə olmaz qızım. Hər şey yaxşı olacaq. Dilnaz, bura gəl. Dilnaz, oy! Buyur, ana. Gəl, ay gəlin, gəl otur. Tanış ol. Bu qızın adı Sevərdi. O rəfiqəmin qızıdır. Salam əleyküm, xoş gəlmisiniz. Çox sağ olun. Gedim nəsə gətirim, Yox, ana. yox, yox. Otur gəlin, otur. Hələ tələsmə. Qoy əvvəlcə səni bu qızla tanış eləyim. Necə fikirləşirsən? Səncə bu necə qızdı? Xoşun gəldi? Mən bilmirəm. Yəqin ki, yaxşıdır. Sizin tanışlarınız pis olmaz, ana. Çox sağ ol. Mən heç oğlum üçün pis qız alaram. Dedim sizi yaxından tanış edeyim. Çox yaxşı qızdı, düzdür? Allah qoysa oğlum Batırı xoşbəxt eləyəcək. Oğlum üçün igid-igid oğullar dünyaya gətirəcək. Bu isə mənim gəlinimdir. Onun adı Dilnazdır. O çox yaxşı qadındır. Allah onlara uşaq vermədi. Hər nə olsa da, fikirləşirəm ki, bu evdə bacı kimi sakit yaşayacaqsınız. Nə olacaqsa, tez olsa yaxşıdır. Elə deyil, hər halda bir gün Allah sizi görüşdürəcəkdi. Tanışlığımıza şad oldum. Gəlin, get bizim üçün çay gətir. Xalacan, nəsə mən biraz utanıram. Ay, niyə utanırsan? Heç utanıb eləmə, eşitdin? Əvvəlcə qonaq üçün söz gəlin. Otur gəlin, otur. Qonağın yanında oturmayıb getmək istəyirsən? Mən demək istəyirəm ki, biraz bir-birinizlə danışın, tanış olun, bir-birinizi tanıyın. Sevər, qızım. Başa düşdüm, ana. Ay, bağışlayın, səhv elədim. Eybi yoxdur, qızım. Allah qoysa, onsuz da bu evin gəlini olacaqsan. Mənə rahat ana deyə bilərsən. Yaxşı oldu. Söhbəti uzatmağın mənası yoxdur. Sevərin hər şeydən xəbəri var. Ona görə də utanmadan, çəkinmədən sakit söhbətimizi eləyək. Sən də bilirsən ki, bu toy olacaq. Niyə yalandan tamaşa quraq, düzdür? Sevər, mənim oğlum çox yaxşı oğlandı. Oğlum biraz ümidsizliyə qapılıb. Allah qoysa, hər şey səndən asılıdır. Fikirləşirəm, bundan sonra dost kimi olacaqsınız. Düz deyirsiniz, amma burada yaşamaq biraz qəribədir. Qəribə heç nə yoxdur, qızım. Heç utanıb eləmə. Nədir, ay gəlin? Yoxsa sən buna qarşısan, ona görə danışmırsan? Bilmirəm. Bilmirsənsə, onda bunu bil.
Bu evdə ikiniz də rəfiqə olub, sakit yaşayacaqsınız. Məni başa düşdün? Ay, gəlin. Hı? İkinci arvadı evimizə dəvət eləyib. Ya Allah, özün mənə səbir ver. Özün mənə səbir ver Allahım.